Azərbaycan polisi. Bu gün siz bir daha sübut elədiniz ki, siz həqiqətən də dünyanın ən şərəfsiz, ən alçaq, ən uğraş polisisiniz. Sizə Azərbaycanda, yəni boş-boşuna o it demirlər, yadınızdansa it. Sizin ləqəbiniz it ləqəbi ilə tanınır da, siz itsiniz. Bu gün də həqiqətən sübut elədiniz ki, siz itsiniz. Siz 700 manata öz ailənizi, namusunuzu, qeyrətinizi İlham Əliyevə, Revan Qurşakya, nə bilim nə, bax o ermənilərə vermişsiniz. Heç aylıq o maaş alanda, o gətirib uşağınıza verirsiniz, o aylıq maaşdan gedib yemək alırsınız. Heç onda o aldığınız o maaşı qoyub qabağınıza, papağınızı qoyub qabağınıza fikirləşirsinizmi? Mən bu aldığım maaşı nəyin qarşılığında mən aldım, neynədim? Getdim Azərbaycan qadını elə vurdum, təpəsini gözün yardım mı? Azərbaycan qadınına işgəncə verib, bastım maşına. Bunun mu qarşılığında aldım mən? Ay Azərbaycan polisi, heç özünüzə hörmət edirsinizmi? Sizə onsuz söhüş də təsir eləmir. Siz, nə bilim, deməli o yasamaldakı hadisədən sonra, hansı ki arvadının gözü qabağında, o hadisədən sonra 62 nəfər istifa yazıb çıxdı. Və siz nə vaxta kimi bax, bu rejimə belə canla başla xidmət edəcəksiniz? Hə? Və düşünmürsünüz ki, İlham Əliyev sabah bir gün qaçıb ölkədən gedəcək və siz ortada qalacaqsınız. Xalq sizin bu üzünüzə tüpürəcək. Ən azından o aldığınız o 700 manata görə arvadınızı, namusunuzu heç oturub fikirləşirsinizmi? Mən bu 700 manata ailəmi, uşağımı, arvadımı, qızımı söydürürəm. Heç oturub fikirləşirsinizmi? Hə? Yəni bu xalqın bu qadınları sizin də bir Azərbaycan qadını deyilmi? Mən necə deyim ki, axı, siz bunu başa düşəsiniz? Ümumiyyətlə, siz şərəf nədir, qeyrət nədir, bilirsinizmi? Yəni, yoxsa sizin üçün ancaq o 700 manat maaşdır. Ailə, nəsil, nəcabət, söydürürsünüz, Heç olmasa aldığınız o uşağın yemək yerisizsə, uşağa yemək alıb verirsiniz. Heç olmasa onu oturun, düşünün ki, mən bu 700 manatı uşağımı da qarnını doyur, bax, bu 700 manatdan. Yəni, mən nə işdən məşğulam biri? Özünüz özünüzə sual verirsiniz mi? Azərbaycan polisi. Hə?